Şamaxı Göylər Padar Çöl avtomobil yolunun Çöl Göylər kəndi yaxınlığında yoldan çıxan avtomobil dərəyə yuvarlanıb. Oxazı bölgə müxbirinin verdiyi məlumata görə Xaçmaz rayon sakini 1991-ci il təvəllüdlü Musayev Təhmasib İqraroğlunun idarə etdiyi Şagman markalı yük avtomobili 20 metrli dərəyə yuvarlanıb. Ağır bədən xəsarətləri alan sürücü təcili olaraq Şamaxı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxananın cərrahiyyə şöbəsinə yerləşdirilən sürücünün vəziyyəti ağırdır. Ona aşağı ətrafının baldır nahiyəsinin sümüklərinin qırılması və kəsilmiş yaraları diaqnozu qoyulub. Vəziyyəti ağırlaşan xəstənin paytaxt Bakıya göndəriləcəyi bildirilir. Həkimlər onun sol ayağının amputasiya olunacağını güman edirlər. Faktla bağlı araşdırma aparılır.